Salam, hər vaxtınız xeyir olsun, hörmətli YouTube izləyicilərimiz. Bugün sizə Zabrat dairəsi yaxınlığında, Zabrat Məhəmmədli yolunda, magistral yola təxminən 250-300 metr məsafədə yerləşən iki dənə yanaşı həyət evlərimizi təqdim edəcəm. Hazırda təqdim etdiyim ev 4 otaqdır, sağında gördüyünüz ev isə 3 otaqlıdır və hər birinin fərqli qiyməti var. Bu gördüyünüz gözəl evimiz, yeni evimiz, kubçalı ev. 2,8 sotdadır. Yerdən 8 daş kürsüdə tikilib. Həyətinə 2 maşın rahatlıqla yerləşə bilər. Evin sağ tərəfindən arxasına keçmək mümkündür. Tikinti zamanı çox keyfiyyətli materiallardan istifadə olunub və gördüyünüz kimi evimizin ön şəkli balkon kimi dizayn edilib. 4 otaq, 135 kvadrat evin ümumi sahəsidir. İndi isə daxil olaq, evimizin içərisini sizə təqdim edim. Sağ tərəfdən evin padvalına girişi qoyulub. Evin mətbəxindən birbaşa balkona çıxışı var. Evin altının betonu, üstünün kəməri, hər biri qaydasındadır. İstilik sistemi kombidir. Gördüyünüz kimi kombinin aparatlarına qədər qoyulub. Evin aboyları vurulub, polları laklanıb. Dörd tərəfi də qoşadaşla tikilib. Yeni təmirdən çıxan evdir. Bu evimizin qonaq otağı. Qonaq otağında pəncərəsi panoramadır. Evin qiyməti isə 85 min manatdır. Real alıcı olarsa qiymətində endirim ev sahibi tərəfindən olunacaq. Evin qapıları da bahalı qapılardır. Bu bizim mətbəximiz. Qazı, suyu, işığı, evin bütün kommunalları da var. Bu uşaqlar üçün nəzərdə tutulan yataq otağıdır. Avtobusa yaxın məsafədə yerləşir və Koroğlu şəhər daxili bir neçə marşrut xətti var ki, evimizin yaxınlığından keçir. Bu da növbəti yenə bir yataq otağıdır. Evin aboyları evin dizaynına uyğun olaraq da seçilir. Evin qiymətini bir daha qeyd etmək istəyirəm. 85 min manat real alıcıya endirim olunacaq. Sənədi kubçadır, təyinatı isə xüsusi mülkiyyətdir. Videolarımı bəyənirsinizsə, rəylərdə fikrinizi bildirməyi unutmayın. Kanalımıza abunə olun ki, paylaşdığım evlərdən tez xəbərdar olasınız. Gördüyünüz kimi, hər yataq otağında geniş pəncərə var. Evin dörd tərəfindən də gün işıq evə dolacaq və bu evdə heç bir nəmişlikdən söz gedə bilməz. Çünki çox keyfiyyətli tikilib. Bu da evin sanitar qovşağıdır. Hamamın aksesuarları da artıq qoyulub. Əlavə məlumat üçün buyurun, zəng edin, məlumat alın. Videomuzu sona da izlədiyiniz üçün təşəkkür edirəm.